milletvekillerinin hiçbirinin çıkışlarını tərif etmirik. Her bir insanın hüquqlarını tanıyırıq. Her bir milletvekiline hürmetle yanaşırıq. Demokratiya her bir kese hürmet eləmək, her bir kesin fikirlerine tolerant olmaq demektir. Demokratiya her bir insanın hüquqlarını tanımaqdır. Her bir kesin hüquqlarının təminatıdır. Demokratiya her bir xalqın maraqlarını qoruyub saxlamaqdır, qorumaqdır. Ve bugün mən düşünürəm ki, Azərbaycan xalqı demokratiya yoluyla inkişaf eləyir və inkişaf edəcək və heç kəs bizi bu yoldan döndərə bilməz və düşünürəm ki, Əbülfəz Elçi bəyin qoyduğu, bizə miras qoyduğu demokratiyanı biz davam etdirəcəyik və biz daha da ölkəmizi inkişaf aparacaq. Və düşünürəm ki, Cənab Prezidentin çıxışlarını çox mühüm məqamlardan biri ölkəmizdəki infrastruktur layihələridir. Və düşünürəm ki, ölkəmizdə çox mühüm iqtisadi layihələr gözlənilir. Bilirsiniz ki, Qarabağda da çox böyük işlər görülür. Və bugün bilirsiniz, hətta Cənab Prezidentin dövlət televiziyanın çıxışında bir məqamda mənim diqqətimi çəkdi. Mincivan rayonunda, azad edilmiş Zəngilan rayonunun Mincivan qəsəbəsində dəmir yol kəmərinin Naxçıvan istiqamətindən çəkilişi nəzərdə tutulur. Bu çox mühüm və çox vacib addımlardan biri olacaq və ölkəmizin iqtisadi potensialını artıracaq məsələdir. Mən bir daha demək istəyirəm, əziz dostlar, mən heç kəsin sözçüsü deyiləm, heç kəsin yaltağı da deyiləm, heç kəsin qara gürxçüsü da deyiləm, heç kəsin antimilli ünsürü də deyiləm. Mən bugün ölkəmizin, vətənimizin, dövlətimizin maraqlarından çıxış eləyib deyirəm ki, bugün ölkəmizi yalnız bir şəxs, Cənab Prezident İlham Əliyev, xalqımızın iradəsi ilə seçilmiş 2008-2018-ci il seçkilərdə de-facto qalib gəlmiş İlham Əliyevi dəstəkləyəcəm. Nə qədər ki, İlham Əliyev ölkəmizdə ölkəmizi rəhbərlik edir, mən düşünürəm ki, ölkəmizdə olan gənclərimiz təbii ki, bütün sahələrdə təmsil olunacaq. Buna əminəm və hər birinizə təşəkkür edirəm canlı yayımı izlədiyinizə görə. Bir daha demək istəyirəm ki, o bəzi insanlar var rəy bölümlərində Rusiyanın maraqlarına, Rusiyanın mənafiyələrindən çıxış edərək Rusiyanı güya oradan qovmaq istəyirlər. Mən düşünürəm ki, Rusiyanı qovmaq üçün diplomatik məharət, diplomatik cəsarət lazımdır. Amma siz bugün İsveçrədə, Berlində cəsarətini çatıb Rusiya səfirliyinin qarşısında etiraz aksiyası keçirə bilmirsiniz. Bugün özünüzü idarə eləyə bilmirsiniz. Bugün Rusiyanın Xarici Naziri haqqında Rusiya Xarici Nazirliyinə bir söz deyə bilmirsiniz. Bugün onun üzünə bir söz deyə bilmirsiniz. Siz gəlib bizə necə iad bildirə bilərsiniz ki, niyə görə İlham Əliyev Cənab Prezidentlə görüşür? Cənab Prezidentlə görüşmür. Cənab Prezident özü onu dəvət eləyib oraya. Ki, bütün məsələlərdə agah olsun ki, Azərbaycan həqiqətən sülh sevər, Azərbaycan öz tarixi torpaqlarını istəyir. Və mən düşünürəm ki, çox haqlıdır və çox haqlı bir şəkildə dəvət eləyib. Çünki bilir ki, Rusiya işğalçı dövlətdir. Bilir ki, Rusiya diktaturalı ölkədir. Bilir ki, Rusiya totalitar bir ölkədir. Və Rusiyada yaşayan türk xalqları yaşayır. Onları əzməməsi, onların əzilməməsi üçün mən düşünürəm ki, ölkə prezidenti bu danışıqları etməlidir. Və mən düşünürəm ki, hətta lazım gələcəksə, Azərbaycan dövləti Rusiyada yaşayan türk xalqlarının da haqlarını tələb edəcək. Bunun üçün təbii ki, müxalifət də prezidentlə bir olmalıdır. Prezidentlə həmrəy olmalıdır və prezidentlə bir masaya gəlməlidir. Diyaloglar qurmalıdır. O halda mən düşünürəm ki, Azərbaycan dövlətini qurmuş, Azərbaycanın demokratiyasını qurmuş partiyalar gəlməlidir bir araya və ortaq qərar verməlidir. Biz nə edək bu məsələdə? Necə eləyək ki, Rusiya sülhməlum qüvvələri ölkəni tərk eləsin? Və necə eləyək ki, torpaqlarımızın 4%-i azad edilsin? Və düşünürəm ki, Cənab Prezident İlham Əliyev bu məsələləri yəqin ki, qapalı masa arxasında
danışıqlar aparıb və yəqin ki müəyyən razılıq da əldə olunub. Mən düşünürəm ki biz bu görüşün pozitiv nəticələrlə sonuçlanacağına əminik. Sadəcə olaraq insanlar biraz qorxurlar, çəkinirlər məsələləri danışmağa, amma mən düşünürəm ki biz məsələlərdə səmimi olmalıyıq. Milli Fədalə Hərəkatı həqiqəti deyən, həqiqətləri deməyə cəsarəti olan təşkilatdır və heç kəsin hüquqlarını tapdalamayan, heç kəsin hüquqlarını yuxarıdan aşağı baxmayan bir təşkilatdır. Və biz tutduğumuz bu mövqeyini qorumağa davam edəcəyik. Hər birinizə təşəkkür edirəm. Sağ olun, atamız var olsun deyirəm. Qarabağ Azərbaycan.